Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün xalq artisti Səməd Səmədovun dünyasının değişmesinden 40 gün ötür. Bir az haber verir ki, Müğənni Xatun Əliyeva mərhumun məzarını ziyaret ederek görüntü paylaşıb. Dikkat çeken məqam isə Səmədovun məzardaşının hələ də düzeltilmemesi olub. Əliyevanın prodüseri Pənah Eldar akşam az açıqlamasında videonun bugün lentə alındığını təsdiqləyib. Qeyd edək ki, Səmədov iyulun 24-də 74 yaşında koronavirus infeksiyasından dünyasını dəyişib. O, Yasamal qəbristanlığında dəfn edilib.